Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Real Partiyasının sədri İlqar Məmmədov uşaq pulu ilə bağlı maraqlı təklif irəli sürüb. O təklif edib ki, birinci uşağa görə dövlət heç kəsə maddi yardım göstərməsin. Əksinə, ikinci və ondan sonra doğulan uşaqlara maddi yardım göstərilsin. Siyasətçinin fikrincə, ikinci uşağın doğulması və müəyyən yaşa çatması üçün dövlət tərəddüd edən ehtiyaclı valideynlərə öz dəstəyini təklif etməlidir. Yardım məbləği isə qəpik quruş yox, əhəmiyyətli olmalıdır. Amma bu vəsaitin valideynlər tərəfindən məhz uşaqların qida, təhsil, geyim və müalicəsinə xərclənməsi üzərində dövlət ciddi nəzarət qurmalıdır. Üçüncü və sonrakı uşaqlar yenə də valideynlərin öz məsuliyyətli seçimi və planı olmalıdır. Bu məsuliyyətli seçim etməkdə dövlətin ümumi iqtisadi siyasəti valideynləri inandırmaqla yardımçı olmalıdır. İş yerlərinin yaraması üçün iqtisadiyyat sərmayələri açılmalıdır. Bu isə daha geniş, əhatəli siyasətin tərkib hissəsidir. Daha sonra siyasətçi əlavə edib ki, son 18 ildə Azərbaycanda 900 mindən çox ikinci uşaq dünyaya gəlib. Əgər gələcək illərdə bu rəqəm 1 milyona çatarsa, hər ikinci uşağa görə dövlət ailələrə 100 manat yardım edəcək. Bu isə büdcəyə 1 milyard manata başa gələcək. Vaksinasiya prosesində növbə artıq mətbuat işçilərinə çatıb. Mətbuat Şurasının sədri Əflatun Namaşov deyib ki, Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi Publik Hüquqi Şəxs ilə Azərbaycan Mətbuat Şurası arasında əldə edilmiş razılığa əsasən, kütləvi informasiya vasitələrində çalışan jurnalistlərin vaksinasiyası həyata keçiriləcək. Şura sədri deyib ki, jurnalistika riskli sahədir və burada çalışanların orta yaşı əsasən 20-40 yaş arası olduğundan, onların tez bir zamanda COVID-19 əleyhinə peyvəndlənməsi zəruridir. Təbib ilə əldə edilmiş razılıq da bu zəruriyyətin ödənilməsi məqsədi daşıyır. Əflatun Namaşovun sözlərinə görə ilkin razılığa əsasən, kütləvi informasiya vasitələrində çalışan və yaşı 18-dən yuxarı olan jurnalistlər peyvənd oluna biləcəklər. Ermənilər müharibə vaxtı Şuşaya İskəndər M kompleksindən raketlər atıblar. Bu barədə ANAMA açıqlama verib. Agentlik deyib ki, Şuşa şəhər ərazisində aparılan təmizləmə əməliyyatı zamanı 15 mart tarixində iki müxtəlif yerdə raketin qalıqlarını aşkar ediblər. Agentliyin operativ qərargah rəisi İdris İsmailov deyib ki, aşkarlanan raketlərin üzərində 9M723 indeks kodu yoxlanılıb. Bu zaman məlum olub ki, bu İskəndər raketinin qalıqlarıdır. Həmin qalıqlar bir-birindən 780 metr məsafədə olub. Son aparılan araşdırma nəticəsində belə qənaətə gəlinib ki, atılmış raket İskəndər M operativ taktiki raket kompleksinə aiddir. Bəli. ANAMA'nın Şuşadan tapdığı İskəndər M raketinin qalıqları bir daha sübut etdi ki, müharibə vaxtı ermənilər İskəndər raketindən istifadə ediblər. Ancaq Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov dirəniş göstərir, inanmaq istəmir, inkar edir. Bu deyir ki, bu yeni informasiyadır və bu barədə məlumatı yoxdur. İskəndərlər konflikt zamanı tətbiq olunmayıb və bu təsdiqlənib. Görünür ki, ANAMA'nın tapdığı həmin o İskəndər Emin qalıqlarını poçtla birbaşa Dmitri Peskova göndərmək lazımdır. Bəlkə onda inandı. Prezident Əhməd Zaydəni işdən çıxardıb, bununla bağlı o sərəncam imzalayıb. Sərəncamda deyilir ki, Əhməd Cümaoğlu Əhməd Zaydə Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilsin. Deputat mandatını girov qoyaraq Sələmçidən bir neçə yüz min dollar borcu götürən və geri qaytarmayan sabiq deputat Rafael Cəbrayılovdan xəbər var. Belə ki, Milli Məclisin sabiq deputatı barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırış deputatı olmuş Cəbrayılov Rafael Kamil oğlunun öz qulluq mövqeyindən istifadə edərək külli miqdarda ziyan vurmaqla dələduzluq törətməsi və
Digər faktlar üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlamaqla İbtidai istintak aparılıb. Aparılan ibtidai istintak zamanı Rafael Cəbrayılovun həmin vəzifədə olarkən qardaşı Cəbrayılov Rauf Kamiloğlu tərəfindən Bakı şəhəri sakininə satılan Bakı şəhəri Binəqədi rayonu Məmmədəmir Əsuzadə küçəsində yerləşən 2 hektar torpaq sahəsinə mülkiyyət hüquqlarının dövlət qeydiyyatına alınması barədə çıxarışın əldə edilməsində köməklik göstərməsi ilə əlaqədar ona müraciət etmiş vətəndaşa bu barədə yalandan vəd verərək həmin adla sözü gedən vətəndaşdan 240 min manat məbləğində pul vəsaitini alıb. Şəxsi ehtiyaclarına sərf etməsinə və bununla da vətəndaşa külli miqdarda ziyan vurmasına əsaslı şübhələr müəyyən edilib. Qanunsuz hərəkətləri ilə Rafael Cəbrayılovun deputatların fəaliyyətinin tənzimlənməsi sahəsində qüvvədə olan qanunvericiliyin tələblərinə əsasən vəzifələrini yerinə yetirməli olduğu halda öz qulluq mövqeyindən istifadə etməklə aldatma və etibardan sui-istifadə etmə yolu ilə özgə əmlakını ələ keçirməsinə dair əldə edilmiş kifayət qədər sübutlarla əsaslar müəyyən olunduğundan ona Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə itham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.